Salam müəllimlər, xoş gördük sizləri. Biz bugün sizlərlə Təhsil Nazirliyinin 8 iyun tarixində keçirdiyi sınağın izahının birinci hissəsinə baxacaq. Burada birinci sualdan başlayırıq. Deyir ki, şagird debat zamanı inandırma bacarığı ilə seçilir. Səlis və aydın nitq düzgün sözlər nümayiş etdirir. İntellekt tipini müəyyən edin. Howard Gardner'in çoxşaxəli intellekt tipində biz öyrəndik ki, Howard Gardner'in çoxşaxəli intellekt tipində var idi ki, müəllimlər, deməli, verbal lingvistik intellekti var idi. Həmin intellektli tipli insanlar səlis, aydın nitq nümayiş elətdirir, inandırma bacarığı nümayiş elətdirir. Burada da həmin fikri soruşur. Şagirddə deyir, səlis, aydın nitq var, inandırma bacarığı var. Deməli, bu şagird verbal lingvistik, yəni sözlərlə bağlı olan intellekt tipinə sahibdir. Biri təhsil verənin hüququdur. Dedik, təhsil verən kimdir, müəllimlər? İkinci suala baxırıq. Təhsil verən kimdir? Təhsil verən fənni tədris edən, yəni müəllim. Müəllim, tutalım ki, uşaq birliyinin sədri və psixologlar, pedagoglar və digərləri. Biri hüquqdur, deyir. Təhsil alanlarda zərərli vərdişlərdən çəkindirmək. Bu, təhsil verənin borcudur, müəllimlər. Vəzifəsidir ki, bunu eləməlidir. Attestasiyadan keçmək. Bu da müəllimin borcudur, vəzifəsidir. Müəllim attestasiyadan keçməlidir. Məcburdur buna. Mükafatlandırma və təltif olunmaq. Bax, bu, bunun hüququdur. Haqqıdır ki, müəllimlər, müəllim mükafatlandırsın, təltif olunsun. İkinci sualda doğru cavab, bu sualda doğru cavab olacaq C variantı. Mükafatlandırma, təltif olunmaq bu bunun hüququdur. Etik normalara riayət etmək, şagirdlərə hörmət eləmək bu bunun yenə vəzifəsi olacaqdır. Üçüncü suala baxırıq. Şagird çox çalışır və yüksək nəticə göstərir. Lakin kiçik summativ qiymətləndirmədən aşağı bal alır. Buna baxmayaraq həvəsdən düşmür. Zəifliyini aradan qaldıracağını deyir şagird. Deməli, Carol Dweck görə deməli, iki tip insanlar var idi. İnkişafa açıq və inkişafa qapalı. Təbii ki, burada fikirlərdən ağlımıza gələn ilk öncə nə oldu? İlk öncə inkişafa açıq tip oldu. Çünki şagird deyir ki, çətinliklərdən qorxmur, deyir, mən bunu aradan qaldıracağım. Deməli, bu nədir? İnkişafa açıq düşüncəlidir. Doğru cavab üçüncü sualda olacaq A variantı. Deməli, burada inkişafa açıq düşüncəli şagirddən söhbət gedir. Dördüncü suala baxırıq. Biri kurikulumun prinsipinə aid deyil. A variantı, şəxsiyyət yönümlülük şagirdlərdə dəyərlər formalaşdırılır. Bəli, şəxsiyyət yönümlülükdə şagirdlərdə dəyərlər formalaşdırılır. B, tələb yönümlülük müəllimin qoyduğu tələblərdir. Xeyr, tələb yönümlülük dövlətin, cəmiyyətin qoyduğu tələblərdir. Müəllimin qoyduğu tələblər deyil. Ona görə B variantı burada yanlışdır. C-yə baxırıq, nəticə yönümlülük, müəllimin təlim nəticələrini əvvəlcədən müəyyən eləməsi, bəli, doğru. D variantı şagird yönümlülük, şagirdin potensial imkanlarının nəzərə alınması, doğru. Y variantı, inteqrativlik, məzmunun komponentlərinin bir-biri ilə əlaqələndirilməsi doğru. Burada B variantı yanlışdır. Tələb yönümlülük dövlətin, cəmiyyətin dəyişən tələblərinin nəzərə alınmasıdır. Sinif yeni il şənliyini keçirməyə hazırlaşır. Şagirdlər öz aralarında işləri bölüşüb. Məkan vizuala görə hansı iş, yəni o, bax bu sinifdə yeni il şənliyini keçirməsi üçün görülən işlərdən hansı məkan vizual intellektinə aid ola bilər? A. Sinif otağını bəzəmək. Bəli, bax sinif otağını, yəni tədbir üçün olan sinif otağını bəzəmək məkan vizual intellektinə sahib insanlara aiddir. Niyə? Çünki müəllimlər, sinif otağını bəzəyəndə sanki bir dizayn qurulur. Aydın da mı? Dizayn var ortada. Sinif otağı bəzəndir, dizayn edilir. Ona görə A variantı sinif otağını bəzəmək dizayna aiddir. Senari yazmaq, məlumat toplamaq, yazı yazmaq, məşq etdirmək, bunlar heç birə aid deyil. Amma sinif otağını bəzəmək məkan vizual intellektinə sahib insanlara xasdır.
Şagirdler öz bilik və bacarığını qiymətləndirə bilməsi, şagirdin özü özünün bilik və bacarığını obyektiv qiymətləndirmə bilməsi, biliyin hansı növünə aid olar sizcə? Təbii ki, bu biliyin metakognitiv növünə aid olar. Niyə? Çünki müəllimlər, metakognitiv bilikdə biz nələri dedik? Şagirdin özü haqqında biliklərə sahib olması, düzdür? Aha, şagird də özü, özünü, bilik bacarığını qiymətləndirə bilirsə, bu metakognitiv biliyə aiddir. Dedik, metakognitiv biliyin üç növü var. Yəni mən bilik videomda da baxa bilərsiniz. İdrak tapşırıqları haqqında bilik, strateji biliklər və bir də şagirdin özü haqqında olan biliklər. Bax, bu üçüncü aiddir. Şagirdin özü haqqında olan biliklərə. Doğru cavab 6-da D variantı metakognitiv biliklər. 7-ci suala baxırıq. Effektiv müəllim-valideyn münasibətlərinin qurulması ilə bağlı fikirlərdən biri yanlışdır. A variantı, müəllim-şagirdin inkişafı və çatışmamazlığı ilə bağlı məqamları göndərməlidir. Müəllim-valideynə, bəli, şagirdin inkişafı, çatışmazlığı ilə bağlı məqamları valideynə göndərməlidir. Doğru. B. Müəllim şagirdin inkişafı ilə bağlı qeydləri valideynə göndərməli deyil. Xeyr. Bax, bu fikir yanlışdır. Müəllim şagirdin inkişafı ilə bağlı bütün məqamları valideynə göndərməlidir. Yəni, valideyn bu məqamlardan məlumatlı olmalıdır. B variantı yanlışdır. C. Valideynlərin də sinif fəaliyyətinə qatılması doğru. Müəllimin münasibətə təşəbbüs göstərməsi, müəllim-valideyn münasibətinə təşəbbüs göstərməsi doğru. Pozitiv ünsiyyət qurmağa çalışmaq bu da doğrudur. B variantı yanlışdır. Müəllim şagirdə hansı sözləri sətirdən sətirə keçirmək olmaz sualını ünvanladı. Bu, əlbəttə ki, bu hafiziyə əsaslanır. Doğru cavab A variantı. Bloom taksonomiyasının hansı mərhələsinə aiddir? A variantı bilik mərhələsinə aiddir. Niyə bilik mərhələsinə aiddir müəllimlər? Çünki şagird hafiziyə əsaslanar, yaddaşa əsaslanar, bu suala cavab verər. Hafizəsinə, yaddaşına əsaslanar ki, hansı sözləri bilik, deməli, sətirdən sətirə keçirmək olmaz. Bu sırf hafiziyə, bu sırf yaddaşa əsaslanan, deməli, bir mərhələdir. Əlbəttə ki, bu taksonomiyanın da bilik mərhələsinin tapşırığıdır. 8-ci sualda doğru cavab A variantı. 9-cu suala baxaq, keçid Allah 9-a. Görək burada 9-cu sualda nə deyir? Müəllim şagirdə verilmiş sözlərin tərkibindəki uzun tələffüz olunan, deməli, müəllim şagirdə verilmiş sözlərin birinin tərkibində uzun tələffüz olunan sait yoxdur. Hə, bunu şagird özü axtarıb tapır. Yəni, sanki nümunə göstərir, misal göstərir bu ki, məsəl üçün, müəllim, bax, bu mətnin içərisində bu söz uzun bu sözdə uzun tələffüz olunan sait yoxdur. Bu nəyə uyğun gəlir sizcə? Bu əlbəttə ki, misal göstər, nümunə göstər anlamına gəlir çıxır. Misal göstərir sanki, nümunə göstərir şagird sanki. Ona görə də doğru cavab olacaqdır burada B variantı. Aydın da izah edir. Burada nəyisə izah edir həm də şagird. Doğru cavab 9-cu sualda B variantı. Keçid alaq 10-cu suala baxaq. 10-cu sualla davam edək. Müəllim şagirddən Azərbaycan Respublikasının dövlət rəmzlərini sadalamağı tapşırır. Sadalamaq varsa, bax bu nəyə əsaslanır? Müəllimlər, sadalamaq varsa bu yaddaşa əsaslanır, sadalamaq varsa bu hafiziyə əsaslanır, məlumata əsaslanır. Deməli, bu deklarativ bilikdir. Bəs yaxşı, deklarativ biliyin hansı növ olacaqdır? Deklarativ biliyin də müəllimlər, bu spesifik növ olacaqdır. Doğru cavab A variantı. Deklarativ, spesifik. Deklarativ terminoloji deyil, terminlərlə bağlı bir şey yoxdur burada. Ona görə A variantı. Yəni, biliyin növlərinlə bağlı mənim YouTube kanalımda geniş bir izahım var. Əgər bununla bağlı hansısa bir çətinliyiniz olsa, o izaha da baxa bilərsiniz. Sağ olun, diqqətinizə görə minnətdarım.